Hal-hazırda dayandığımız bu yer Səlyan şəhərinin avtovağzalının ərazisidir və bu avtovağzalın binasının yanında uzaldılmış əzəmətli sütun və onun arasında olan o açar Səlyan şəhərinin simvolu, emblemlərindən birini ifadə edir. Səlyan cənubə doğru gedən yolun üzərində olan sanki bir açar şəhərdir və həmin açarın üzərində olan o ceyran və bir qadın şəkilləri var. Qadın əməkçi insan surətini ifadə edir. Ceyran isə Səlyanın simvollarından biri kimi orada açarda öz əksini tapmışdır. Səlyan cəmaatı Səlyana gözəllik verən abidələrdən biri kimi qiymətləndirir. Bilirik ki, Səlyan rayonu Cənubun açar rolunu oynayır. Cənuba gedən bütün yollar Səlyandan keçir və bu da bilavasitə Səlyan üçün xarakterikdir ki, belə bir monumental əsərin quraşdırılması, tikilməsi Səlyan üçün böyük bir hadisə idi. Əhali tərəfindən də bu hadisə çox müsbət qarşılandı.